All of the Onlar ki, Azərbaycanın əsl hərbi gücünü nümayiş edə biləcək bir tədbir oldu. Çox sevindik. Gürur doylası bir qüvvədir, gürur doylası bir gücdür. Azərbaycanla fəxr eləməyə dəyir. Çox gözəl idi, özümüz də iştirak elədik, çox gözəl keçdi. Bu, cəmaat üçün göstərilib, yəni cəmaat da icazə verilməlidir ki, hamısı baxsın. Yəni, heç kimi icazə vermirlər. Uşaqlar çıxırlar, stolbandan baxırlar, tutur uşağın, polis uşağın ayağına dartır yerə ki, yıxılsın yerə, icazə olmaz hər belə şey. Ümumiyyətlə, məşqlərdə elə bil evimizin yanında daha çox görürdüm tanklardan ya da o təyyarələrdə, nəinki bu paradda. Heyif ki, əskərlərimizi görə bilmədim bu paradda iştirak eləyəndə, amma çoxlu Azərbaycan vətəndaşları ilə iç-iç olduq, çox sıxlaşdıq istidə. Olsun yenə də, yəni ordumuzla fəxr edirik, yaxşı idi, pis keçmədi yəni. Baxmayaraq ki, o da insan axını gəlibdir burada, amma idarə etmək çox yaxşıdır. Hə, biz gözləyirdik, əskərlər gələcək, amma gəlmədilər. Polislər dedi ki, bu tərəfdən keçmirlər. Parad çox yaxşı keçdi, bəyəndik. Ordumuza eşq olsun. Yəni, gözəl təşkil eləmək olardı. Bu 100 illiyimiz idi ordumuzun. Daha gözəl təşkil eləmək olardı. Ən azından hamı rahat bir şəkildə baxa bilərdi. Bugün burada kardeşlik için, ebediyyət için, Azərbaycan-Türkiyə kardeşliyi üçün üstün.